Bakı şəhərinin Qaradağ rayonundan yola salınan növbəti köç karvanı Füzuli şəhərinə çatıb. Yeni köçürülən ailələrə mənzillərin açarlarının təqdimat mərasimi keçirilib. Köçürülən ailələr Füzuli şəhərində yenidən tikilən evlərə məskunlaşacaqlar. Bu mərhələdə Füzuli şəhərinə daha 39 ailə, yəni 150 nəfər köçürülüb. Bununla da Füzuli şəhərində 744 ailə, yəni 2839 nəfərin daimi məskunlaşması təmin edilib.